Salam dəyərli izləyicilər, bugün sizinlə növbəti uğurlu bir eksimer lazer nəticəmizi paylaşıram. Patientim Azərbəy miopiya xəstəliyindən əziyyət çəkirdi. Eksimer lazer cərrahiyyəsi sayəsində hal-hazırda görməsi 150%-dir və əməliyyatımızdan onu da qeyd edim ki, artıq bir il ötübdür. Bununla bağlı ondan öz fikirlərini bizimlə bölüşməsini istəyəcəm. Mən Azər, uzaq görmədən əziyyət çəkirdim. Bir il keçməyinə baxmayaraq əməliyyatımdan 150% görürəm. Bir il bundan qabaq görmə qabiliyyətim çox zəif idi. Uzağı yaxşı görə bilmirdim. Cisimləri, insanları seçə bilmirdim. Bir il keçməyinə baxmayaraq daha indi yaxşı görürəm, əla görürəm. Günay xanımı bir yaxın insan məsləhət görmüşdü bizə. Bir il bundan qabaq yaxınlaşdıq, əməliyyat olundum. Əməliyyat çox uğurlu keçdi. Hamıya Günay xanımı məsləhət gördüm.